Əziz kanal izləyiciləri, bu gün sizlərə Binəqədi qəsəbəsində DSK yoluna 100 metr məsafədə gördüyünüz kimi əşyalı belə bir gözəl həyət evimiz satılır. Evimizin gördüyünüz kimi məhəlləsidir, asfalt küçədir, həyətinin görünüşüdür. Maşın rahat şəkildə həyətə daxil ola bilir. Kombisi var. Evimiz kürsülüdür, kondisionerin kimi var. Evimizin həyətinin görünüşüdür. Daxil olduq evimizin içərisinə. Evimizin belə bir gözəl giriş hissəsi var. Sağ tərəfdə yerləşir mətbəx hissəsi. Burada isə ikinci bir yataq otağı. Evimiz əşyalıdır. Əşyalı satılır. Burada isə yerləşir evimizin sanuzeli. Burada da yerləşir evimizin qonaq otağı. Gördüyünüz kimi çox səliqəli belə bir qonaq otağıdır. Evimiz yerləşir Binəqədi qəsəbəsində, marşrut dayanacağına tam yaxın. Bu evlə bağlı, qiymətlə bağlı kimin sualları varsa, yalnız bizimlə aşağıdakı nömrələrlə əlaqə saxlasın. Sağ olun, salamat qalın.